salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evimiz satışa çıxarıldı. 3 otaqlı, 2 sotda tikilib. Çox əla bir təklifdir, həqiqətən, gözəl bir evdir, əla bir evdir. Kupçalıdır, paket kupçası var. Yerdən 5 daşın üstündədir. Zəhmət olmasa videomuzu sonuna qədər izləyin. Videonun daxilinde dolğun məlumat verəcəm. Belə bir həyəti var. Gözəl bir həyəti var. Xırdalan şəhərində yerləşir. Dayanacağa yaxın bir ərazidə yerləşir. İri bir həyəti var həqiqətən. Əla bir təklifdir. Sonuna qədər videomuzu izləyin. Kanalımıza abunə olun. Videomuzu bəyənin. Çox xahiş edirəm. Əla bir həyət yanı sahəsi var. 3 otaqdan ibarətdir. Məktəbə yaxın, dayanacağa yaxın. Xırdalanda yerləşir. Stri sistemi kombidir. Öz yaşamaları üçün tikilmiş bir evdir. Sırf öz yaşamaları üçün tikilibdir bu ev. İki tərəfdən yola çıxışı var. Belə bir darvaza var. Buradan belə bir kalitka qapı qoyulub. Asfalt küçəsi var. Evin içərisində doğru hərəkət eləyin. Koridor sistemli 3 otaqlı. Gözəl, geniş bir evdir. Kupça alınıbdır. Hazır vəziyyətdə əldədir kupça. İstənilən notar usta, istənilən asan xidmətdə alıcının adına aparım liniya aparılacaq. Dəhlizdən sağda belə bir yataq otağıdır. Cütdaşla tikilib. Beton fundamenti var. Pəncərə öz həyətinə baxır. İşıqlıdır. Dörd bir tərəfdən gün işığı düşür. İridir otaqları. Hər biri otaqlarının iridir. Yerləşir digər otağımız. Geçen sanitar qovşaq. Xırdalan şəhərində mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gəlib yerində baxağın, satışında sizə yardımcı olağın. Qonaq otağını hal-hazırda göstərirəm sizə. Qonaq otağında pəncərəsi birbaşa öz həyətinə baxır. İri bir qonaq otağı var həqiqətən, geniş bir qonaq otağı var. Yerləşir mətbəxi, gözəl bir mətbəx var. Burada da pəncərəsi öz həyətinə baxır. Kupçalıdır, qiymət 54 min manatdır. Real alıcılar zəng vursun, endirim etmək mümkündür. Evdə hər şərait var, telefon, internet və s. Bugünə bu qədər. Sağ olun, salamat qalın.